This is the 239th anniversary of America's independence. It's a great opportunity, really for Americans to celebrate, but to join with Azerbaijanis and sort of celebrate a lot of what we do together, a lot of what brings us together, as the Deputy Minister talked about in terms of cooperation on so many different fields. So you're all very welcome, and I'm glad you were here. Hamınız xoş gəlmişsiniz, şadam ki, burada bizimləsiniz və bildiyiniz kimi Amerikanın müstəqilliyinin bəyan edilməsinin 239-cu il dönümünü qeyd edirik və nazir müavinin də qeyd elədiyi kimi biz bunu Azərbaycanlı tərəfdaşlarımız və dostlarımızla edirik. And I think it's one sense for us as we start a new year, in a sense for us, after the birthday for the U.S., it's a chance for us too to keep, sort of rededicate ourselves, keep working on cooperating together for building a stronger, more positive relationship between our two countries. Bu bizim üçün bir növ bir mərhələdir ki, biz bu mərhələdə ötən il ərzində iki ölkə arasındakı əlaqələri nəzər salıb qiymətləndirib və növbəti il üçün, növbət gələcəkdə daha müsbət, daha güclü əlaqələr qurmağa çalışaq. So with that, maybe take a few questions. Bundan sonra suallarınızı verə bilərsiniz. Cənab səfir, Rusiya-Azərbaycan münasibətləri fonunda bugünkü Amerika-Azərbaycan münasibətlərini necə qiymətləndirərdiniz? Mr. Ambassador, how would you evaluate US-Azerbaijani relations to the background of Russia-Azerbaijani relations? I think probably the best way for me to answer that is just talk about US-Azerbaijan relations, which is that the two sides are definitely trying to work together to build a stronger relationship. There are issues, but we are working on them. I think, again, I've talked repeatedly about the point about how the United States very much wants a strong, stable, prosperous, successful, democratic Azerbaijan. We see certain things in that equation, things that need to be worked together at the same time. Those are obviously work on security, it's work on economic prosperity, and it's work together on how we can work on strengthening the rule of law and democratic values here in Azerbaijan. And we welcome a strong, vigorous dialogue between our two countries. Yaxşı olar ki, mən daha çox ABŞ-Azərbaycan əlaqələrindən danışım. Hər iki ölkə bu əlaqələrin gücləndirilməsini istəyir və bu istiqamətdə işləyir. Əlbəttə, müəyyən məsələlər var ki, biz onun həlli üzərində işləyirik. Eyni zamanda qeyd eləmək istəyirəm, hər dəfə demişəm, bir daha təkrar edirəm. Birləşmiş Ştatlar güclü, çiçəklənən, pozitiv, müsbət, demokratik bir Azərbaycan görmək istəyir. Və bizim əlaqələrimiz üç əsas sahədə bir-birinə paralel olaraq davam etməlidir və edir. Bunların arasında iqtisadiyyatın inkişafı, təhlükəsizlik və qanunun aliliyi və insan haqlarının təmin olunması sahələridir. And I think this all kind of works together. The two countries have a strong history, but working together, as equals, as friends, trying to find a way forward with some very difficult issues that are facing all of us in today's world. Bu iki ölkə hazırki dünyamızda bütün ölkələrin, xalqların üzləşdiyi çağırışları həll etmək, onlara cavab vermək üçün birgə işləməkdə və əməkdaşlıq etməkdə maraqlıdırlar. Actually, come on, let women first and then men. Mr. Ambassador, Russian Foreign Minister also mentioned that there are positive progress in negotiations. In this context, how you evaluate and are there any expectations from the next meeting of the presidents? You mean MK, negotiations on Nagorno-Karabakh? Yeah. İcazə verin sual tərəf. Let me translate the question. Rusiya Xaricilər Naziri qeyd eləmişdir ki, Dağlıq Qarabağla bağlı danışıqlarda müəyyən müsbət məqamlar, irəliləyişlər əldə olunmuşdur, müşahidə olunur. Bunu nəzərə alaraq gələcəkdəki danışıqlardan gözləntiləriniz və yaxud da qiymətləndirməniz necədir? I can't speak to I haven't heard what the Russian minister said, so I really can't speak to that specifically. But what I would say is this, and that is that one of the things which I've been working on in consultation, in my discussions with the Azerbaijani government, are ways which we can work together with my colleague, Ambassador Warlick, the co-chair, and his colleagues in the Minsk group to help drive this process forward, to give it more energy, to make more progress. These are long-standing issues, and I know that Ambassador Warlick, with his colleagues, are looking at some of the discussions that took place recently, considering when they can come back together and to try to find ways to bring the two leaders together to sort of advance this process. Mən Rusiya Xaricilər Nazirinin bəyanatını işləməmişəm, ona bağlı şərt deyə bilmərəm, amma onu deyə bilərəm ki, mən Azərbaycan hökumətindən olan həmkarlarımla
uzun müddətdən bəri davam edən münaqişənin də irəliləyişin əldə olması və həll edilməsi ilə bağlı danışıqlar aparıram. Eyni zamanda bizim ATƏT Minsk qrupunun həmsədrimiz səfir öz həmkarları ilə birlikdə bilirsiniz ki, bu istiqamətdə işlər aparıb bu yaxınlarda görüşlər və müzakirələr olmuşdur. İndi səfir yenidən öz həmkarları ilə hal-hazırda danışıqlar aparır ki, yenidən ölkəyə, yəni bölgə, regiona səfər etməyin imkanları, fürsətləri barədə söhbətlər aparırlar ki, burada da əsas məqsəd ondan ibarətdir ki, iki ölkənin prezidentlərini bir araya gətirsinlər və bu münaqişəni ölü nöqtədən, hazırki vəziyyətdən irəli aparsınlar və çıxış yol tapasın. Məsələn, Azərbaycan Radiosunun Bakı bürosunun taleyi ilə bağlı hansı sevindirici mesaj və məlumat var və bir də Hacı İsmailin məhkəmə prosesi başa çatıb, onun azadlığa buraxılması ilə bağlı nəsə sevindirici bir məlumat falan belə nə deyə bilərsiniz? So, question is about, can you share any assuring or gladdening information remarks either with regard to the case of RFERL or the possible future release of Khadija Ismail? Well, I think in terms of RFERL, one of the points which we've said repeatedly and something that we talked about is that we think RFERL should be able to operate and should be operating up to sort of the highest standards of journalism. That's what's expected of RFERL. And I know this is something which I talked about shortly after I've gotten here, we've discussed with the government. I know it's something that is of great interest in the United States, and frankly, it's very great interest to a number of members of Congress. Qeyd eləmək istəyirəm ki, biz dəfələrlə bildirmişik, indi də təkrar eləyirik ki, biz Azadlıq Radiosunun Azərbaycandakı fəaliyyətini ən yüksək jurnalizm standartlarına uyğun olaraq həyata keçirilməsini gözləyirik. Yəni onlardan gözlənilən budur, istənilən budur. Və qeyd edirəm ki, Azadlıq Radiosu ilə bağlı yaranmış vəziyyət Birləşmiş Ştatlarda bir çoxlarını, o cümlədən Konqresin üzvlərini də narahat edir. Ambassador, I'll ask you about finance minister here.